Azerbaycan Milli Konservatoriyasının Muğam Kafedrasının müdiri, xalq artisti Arif Babayev yenidən əməliyyat olunmaq üçün Türkiyəyə gedir. Bu barədə Oxu Aza xalq artistinin özü məlumat verib. Diz qapağında ağrılar var. Qoyduqları dəmirdən biri gödəkdir. Gecələr ağrılar verir. Elə də yaxşı deyiləm. Yəqin ki, yaşla bağlıdır. Bir dəfə əməliyyat olunmuşam, amma yenidən əməliyyat olunacağam. Ola bilsin ki, 3-4 gündən sonra Türkiyəyə getdim, deyə Arif Babayev deyib. Qeyd edək ki, 81 yaşlı Arif Babayev Türkiyədəki xəstəxanalardan birində ayağından əməliyyat olunub.